Güclü yağış nəticəsində İstanbulun küçələrini su basıb, leysən yağışı ilə müşahidə olunan qasırğa çərşənbə axşamı şəhəri cəngin alıb. Şəhər meri Qədir Topbaş sakinləri evdən çıxmamağa çağırıb. Şəhərin tarixi mərkəzini də sil su basıb. Dar küçələrdə qarşısına çıxan hər şeyi süpürərək aparıb, mağaza sahibləri mallarını qurmaq üçün əllərinə keçən hər şeydən bənd qurmağa çalışıb. Daşqın nəticəsində həmçinin şəhərin küçələrində nəqliyyatın hərəkəti pozulub, yeraltı keçidlərə su dolub. Şəhərin Şişli, Dolabdərə, Beşiktaş və digər məhəllələrində də küçələri sil basıb. Bu, yayın əvvəllərindən bu yana İstanbulda baş verən üçüncü böyük daşqındır.